Əziz uşaqlar, xoş gördük hər birinizi. Mən uşaq həkimiyəm. Sizin kimi balaca uşaqların həkimi Aytən İsmailzadə. Tanış olmağıma şadam sizin kimi uşaqlarla, bir də sizin məktəbinizlə, təşkilatçılığı ilə ki, bu cür sizin faydanız üçün bir tədbir hazırlanıb. Ölkəmizdə belə bir tədbir keçirilir. 245 sayılı məktəbin müdiriyyətinə, təşkilatçılarına təşəkkürümü bildirirəm. Uşaqların və uşaqların valideynləri adından ki, onların sağlamlığını düşünərək sağlam qida nə demək olduğunu onlara çatdırmağa çalışdıq. Amma biz sağlam qida nə demək, hər uşağa öyrədək layihəmizi davam edəcəyik və növbəti uşaqlarla görüşlərdə görüşənədək.